Davam edirik. Ölkənin əsas səhərində isə sabahınız xeyir olsun, hörmətli tamaşaçılar. Müxtəlif mövzulara müraciət edirik. Gerçəkləşən layihələr haqqında söhbət açmaq üçün onların iştirakçılarını ərsəyə gəlməsində əməyi olan fəalları da studiyamıza dəvət edirik ki, hazırda onlardan biri haqqında söhbət açılacaq. Könüllülər bir hərəkat kimi yaranıb, artıq bir elmi sahəyə çevrildi. Desək yanılmarıq, çünki artıq onların təşəbbüsü ilə nəşrlərin meydana gəlməsi, elmi rəy almış kitabların təqdimatı, bax bunu deməyə əsas verir ki, könüllülər ölkəmizdə geniş bir şəkildə həm gəncliyə xidmət edən bir hərəkatdır, həm də gələcəyini qurub, yaratmaq, bu haqda düşünmək üçün fəal vətəndaş mövqeyini nümayiş etdirən bir insandır. Gəncsən başla, bax belə bir artıq nəşr hazırdır. Yaxın günlərdə bunun təqdimatı keçiriləcək. Sözsüz biz könüllərdən söhbət açırıqsa, onların gerçəkləşən müxtəlif layihələrindən danışırıqsa, könüllülər parlamenti Azərbaycan 2017, bax bu da baş tutub, biz bu barədə də söhbət açacağıq və könüllərin bir qismi ilə bərabər onlar bizim studiyamızda da onları dəvət etmişik. Asan könüllülər üzrə müvəkkil Sahil Məmmədov, bizim digər həmsöhbətlərimiz layihənin koordinatorları da Emilə Bayramov və Kəmran Əliyev və layihə iştirakçısı Talih Mirzəyevdə həmsöhbətlər sırasındadır. Əli, boş gəlməmişsiniz studiyamıza. Sabahınız xeyir olsun, hər zaman olduğu kimi çalışdığınız sahədə fəalsız, davamlı olaraq fəaliyyətinizi davam etdirirsiniz və hazırda bu nəşrdən əgər bir söhbət açılırsa, bir qədər də konkretləşdirirsək. Sabahınız xeyir olsun, mən ekran başındakı izləyicilərimizə salamlayıram. Bugün artıq Asan Könüllülər Hərəkatı 5 yaşını qeyd edir və bu hərəkat artıq Sumqayıt, Gəncə, Sabirabad, Bərdə, Masallı, Qəbələ və bu yaxınlarda Quba və Mingəçevirdən olan gənclərimiz də bizə qoşulacaq. Biz artıq düşünürük ki, könüllü hərəkatını artıq bir elmi müstəvidə araşdırmaq, öyrənmək və Azərbaycanın inkişafına töhfə vermək lazımdır. Məhz Azərbaycan gəncliyi 2017-2020-ci il dövlət proqramında da bu qeyd olunub ki, könüllü fəaliyyəti 5.75-ci bəndin əsasən könüllü fəaliyyətin daha geniş təşviq edilməsi və bu Asan könülləri tərəfindən 5.7.5-ci bəndə əsasən həmin dövlət proqramına ictimai dəstəyin göstərilməsi münasibətilə şəxsi inkişaf yazarı belə deyək, doktor Nadir Adilovun Gəncsən Başla kitabı artıq bu ikinci kitabdır. Biz birinci. Bu sanki gənclər üçün bir metodik və s. Bəli, bu kitab bəhs edir, daha çox praktiki məsələləri özündə ehtiva edir və bugün gənc özü hardan başlamalıdır, necə başlamalıdır, öz asudə vaxtını necə səmərəli keçirməlidir, iş axtarmaq üçün nə etməlidir, xaricdə təhsil üçün hansı proqramları axtara bilər. Bax, həmin Gəncsən Başla. Bütün sualların cavabları burada var. Bəli, bütün sualların cavabları burada var. Amma bir maraqlı məsələni mən qeyd eləmək istəyirəm ki, kitabın özü də məhz sosial məsuliyyət çərçivəsində yazılıb. Deməli, Azərbaycan Universiteti, Azərbaycan Universitetləri Sosial Şəbəkəsi və Asan Könüllüləri Təşkilatının birgə təşəbbüsü ilə biz könüllü tələbə təqaüd proqramı eləmişik və həmin tələbə təqaüd proqramının şərtləri də açıqlanıb ki, innovasiyalar, IT texnologiyalar və digər sahələrlə bağlı ən yaxşı layihə təqdim edən gənclər müvafiq olaraq müəyyən olmuş məbləğdə mükafat alacaq. Mükafatın məbləği də kifayət qədər böyükdür. Əslində tələbələr üçün 3000 manatdır və belə deyək, hər 5 nəfərə bu müvafiq olaraq bölünməklə həmin ən yaxşı layihələr üzrə təqdim olunacaq. Müvafiq komissiya tərəfindən bu qiymətləndiriləcək. Mən bir dəvət eləmək istəyirəm ki, bizim ekran başındakı izləyicilərimizi, tələbələrimizi, şəxsi inkişaf üzrə mütəxəssisləri və elm cəmiyyətində biz kitabımızın təqdimatını 4 noyabr tarixində keçirəcəyik. 2 saylı Bakı Asan Kommunal Mərkəzində 12-də təqdimatımız başlayacaq. Çox maraqlı bir təqdimatımız olacaq. İncəsənət, mədəniyyət və digər sahələrlə bağlı olacaq. Sizin çağırışınız, bəli. Könüllülər artıq bu təqdimata gəldikdə özləri böyük bir auditoriya yaradacaqlar. O ki, qaldı gerçəkləşən daha gözəl layihələr, yəni uğurlu layihələrdən biri Könüllülər Parlament Azərbaycan 2017 bu barədə söhbətimizi davam etdirək. Elə gəlin həmin layihənin koordinatorlarından birinin Emiliyaya müraciət edək. Əsas məqsəd gənclərdə hər tərəfli siyasi inkişafa təkan vermək və digər məsələlər öz əksini tapdı ki, bunlar haqqında istərdik siz bəhs edəsiniz. İlk öncə dəvətiniz üçün təşəkkür edirəm. 26 oktyabr 2017-ci il tarixində Azərbaycan Respublikası Prezidentin yanında Gənclər Fondunun maliyyə dəstəyi, Asan Könüllülər Təşkilatının təşkilatçılığı və Vergilər Nazirliyinin tədris mərkəzinin tərəfdaşlığı ilə gənclərin siyasi analiz bacarıqlarını göstərmək üçün Könüllülər Parlamenti Azərbaycan 2017 layihəsinin açılış mərasimi baş tutmuşdur. Ümumilikdə layihənin keçirilməsində əsas məqsəd
gənclərin siyasi biliklərini hər tərəfli inkişafına təkan vermək və vətəndaş mövqeyini konstruktiv şəkildə bildirməyinə imkan yaratmaq olmuşdur. Ümumilikdə layihə çərçivəsində iştirakçılar müxtəlif mövzularda müxtəlif müzakirələr aparmışlar. Həmçinin müxtəlif mədəni proqramlar, oyunlar və aksiyalar onlar üçün təşkil olunmuşdur. Layihəyə ümumiyyətlə gənclər tərəfindən çox böyük marağa səbəb olmuşdur və mindən çox müraciət daxil olmuşdur bu layihəyə qoşulmaq üçün. Və layihəyə qoşulmaq üçün gənclər 3 mərhələdən keçmişlər və 3 mərhələdən 50 nəfər iştirakçı uğurla keçmiş 50 nəfər iştirakçı Könüllər Parlamenti Azərbaycan layihəsi Şamaxı rayonunda Vergilər Nazirliyinin tədris mərkəzində keçirilmişdir. Və davamında Kəmran bəy desin. Nə dərəcədə bizim həmin o layihə iştirakçıları bu haqqında söhbət açdığımız mövzula layihə ilə bağlı maraqlanırdılar və bilikləri kifayət qədər idi mi? Yoxsa bu layihə çərçivəsində daha da artdı? Belə deyim də, dediyimiz kimi Könüllər Parlamenti Azərbaycan layihəsi Milli Məclisin simulyasiyası formasında başlayır. Yəni bu da ölkəmizdə başda simulyasiyadan bir ilk dəfə yeganədir ki, Asan Könüllər Təşkilatı tərəfindən başlayır və ikinci dəfə də artıq başlayır. Nə dərəcə bilirik dediyimizdə, yəni layihə qəbul 3 mərhələdən ibarət olmuşdur. İlki mərhələdə qəbul müsahibə yəni qeydiyyat formunda uğurla dolduran hər bir şəxs onun motivation letter deyə, yəni yazdıqları mövzunun ətrafında yazdıqları öz biliklərinin yoxlanması üçün yazıldığı inşanı yoxlayırdıq və o uyğun şəkildə gəldi, biz o müsahibəyə dəvət edirdik. Müsahibəyə dəvət etdikdən sonra bizim kriteriyalar uyğun olduğu şəkildə daha üçüncü mərhələyə yol atırdı. Yəni, bu meyarlar nədən ibarət idi? Bu meyarlar nədən? İlk öncə qanunvericilik haqqında. Milli Məclisin simulyasiyası olduğu üçün təbii ki, Milli Məclisin strukturu da qanunvericilik haqqında yetərincə biliyə sahib olmalıdır. Öz siyasi baxış tərzi olmalıdır, öz siyasi cəhətdən analiz etmə bacarıqları olmalıdır ki, və eyni zamanda müvafiq problemləri görüb onların həlli yolu üçün məsələn, cəmiyyətin gənclərimizdə bəzi problemləri görüb onların həlli yolunu tapması üçün özünün bir fikri formalaşdırmalıdır, özünün bir təşəbbüs göstərməsi bir vacib amillərdən biriydi və bir də çalışdığımız qədər bu 50 nəfər gənclə həmin xüsusiyyətləri birləşdirərək onları bir araya gətirdik. Daha sonra isə onlar ikinci mərhələni uğurla keçdikdə politoloqlar, məsələn, Milli Məclisin Hüquq Siyasət və Dövlət Quruculuğu şöbəsinin komitəsinin sektor müdürü Sərvan müəllim tərəfindən onlara təlim keçirilmişdi. Təlim dərsində ümumi reqlamentlər haqqında məlumat verilmişdi. Milli Məclisin prosesi haqqında səs vermə qanunları, hansı nöqtələrə nəzər yetirmək lazımdır qanun layihəsi hazırlayarkən. Bu tipli şeylər, bu tipli hallardan, yəni hansı halların üzləşəcəkləri haqqında məlumat verilmişdi. Onlar detallıca başa düşdükdən sonra daha sonra biz öz biliklərinin yazılı sürətdə bildirməsi üçün onlara bir növ inşa yazdırmışdıq. Və müəyyən mövzu əsasında fikirlərini yazılı şəkildə. Belə deyim, Könüllər Parlamenti Azərbaycan layihəsi 7 komitədən ibarət idi və biz 7 komitəsinin 7 sual hazırlamışdıq və bu 7 sualı ilk mərhələdə seçilən 80 nəfərə vermişdik. Bu 80 nəfər arasında ən yaxşı yazan 50 iştirakçı seçilmişdi və onların yazdıqları mövzulara əsasən biz onları hansı komitəyə yerləşdirməli idi, onları müəyyənləşdirirdik. Aha, yəni bu işlər proses başa çatdıqdan sonra artıq 50 gəncin özündən neçə nəfər sonda? Yox, 80 nəfər üçün 50 nəfər seçilmişdir və 50 nəfər artıq bizdən biri də Şamaxı rayonuna yerləşdirilmişdir. Qalib kimi elan olunmuşdur. Qalib kimi, belə deyək. Simulyasiya elə bir şeydir ki, qalib kimi seçilir əslində, lakin hamının qalib olduğu bir şeydir. Niyə? Çünki 7 komitədən ibarət bir komandadır və komanda ilk öncə 4 gün ərzində onlar öz bir müxtəlif araşdırmalar edirlər, öz qanun layihələrini hazırlayırlar və bir növ hər kəs, hər şey belə hesab edək ki, yaxşıların yaxşısı. Bəli, onların arasında talih də var. O da davam etdirsin. Ümumiyyətlə, bu yazılar, təklif olunan mühazirələrdə hər hansı bir mövzu bizim siyasi ekspertlər, politoloqlar tərəfindən həyata keçirir. Nə dərəcədə onların verdiyi sualları doğruda bildiyiz mövzularda əhatəli şəkildə siyasi analiz nümayiş elətdirə bildiyiz? Bu barədə danışaq. Bəlkə özünüz hansısa bir məqama xüsus olaraq toxundunuz ki, bu haqda danışaq. Layihə koordinatorunun da qeyd elədiyi kimi bu layihə qanunvericiliyi də yeni ideyaların verilməsi məqsədi daşıyırdı və təkcə politoloqlarımız, deputatlarımız deyil, gənclərin də ideyalarına açıq olmaq lazımdır ki, onlardan istifadə olunsun və düşünürəm ki, bu layihənin əsas məqsədi o idi
iki tərəfi var idi. Həm iştirakçıların özünün siyasi bacarıqlarının, biliklərinin inkişaf etdirilməsi, həm də gənclərin verdikləri ideyalardan ola bilsin ki, Azərbaycan gələcəyi 2017-2021-ci illərdə dövlət proqramının icrası zamanı istifadə olunsun, olsun Milli Məclis tərəfindən, olsun digər dövlət orqanları tərəfindən deyildiyi kimi 7 komitəyə bölünmüşdü. Mən bu komitələrdən Elm və Təhsil Komitəsində komitə sədri kimi fəaliyyət göstərdim və biz 4 gün ərzində Azərbaycan Respublikasının təhsil haqqında qanununa dövrün tələblərinə uyğun olaraq əlavə və dəyişikliklər etməyi planlaşdırmışdıq. 4 günlük gərgin araşdırmalarımızın nəticəsində komandamız, yəni tək mən yox, bugün mən burada komitəmizi təmsil edirəm. Azərbaycan Respublikasının təhsil haqqında qanununa 3 yeni maddə əlavə edilməsini və 4 maddədə əlavələr və dəyişikliklərin edilməsini nəzərdə tutmuşduq. Bunlara misal olaraq birini deyəcəm. Məsələn, hazırki iqtisadi potensialımızı, dövrün tələblərini nəzərə alaraq biz təhsil haqqında qanunda yeni bir maddə əlavə eləmişdik, təhsil turizmi maddəsi. Bu təhsillə turizmin yanaşı təşviq edilməsini, o cümlədən təhsil infrastrukturunun inkişafı ilə turizmin təşviq edilməsini bu məsələləri özündə etiva edir. Yəni hər ikisi paralel inkişaf eləyir və bir-birinə dəstək verirlər və dünya səviyyəsinə uyğunlaşdırılır. Bundan dünya başqa praktikasında var mı belə? Var. Bundan başqa deyim ki, təkcə biz qanun layihəsi üstündə işləmirdik. Gənc olduğumuza görə, yəni təkcə siyasi proses deyildi. O cümlədən sosial aksiyalar da həyata keçirirdik. Bunlara misal olaraq sağlam bədəndə sağlam ruh prinsipi əsasında hər gün sosial aksiya kimi səhər idmanları təşkil olunurdu. Yaxud müxtəlif ekskursiyalar təşkil eləmişdik. Məsələn, Şamaxının Dəmirçi kəndinə ekskursiya təşkil eləmişdik. Orada Abad mərkəzi də var. Müxtəlif ziyarətlərimiz oldu, maraqlı görüşlər oldu və sonda da plenar iclas keçirdik. Layihələrimizi özümüz səsə qoyduq. 5 komitənin layihəsi qəbul olundu. İkisi isə inşallah növbəti sessiyalar. Biz arzu edirik ki, bu layihələrin sırası davamlı olsun. Necə ki, indiyə qədər bu proses başı verib və bizim gənclərimiz bir qədər də fəal iştirak etsinlər. Çünki əgər bu uğurdan, nailiyyətlərdən söhbət açırıqsa, əsas odur ki, dövlətimiz tərəfindən şərait yaradılıb ki, bizim gənclərimiz də olduqca fəaldırlar. Baxın, müxtəlif mövzulara müraciət etdikdə, hətta yeni əlavələr haqqında da söhbət açırlar ki, budur kreativlik. Elədir. Hər hansı bir sahədə yenilikçi olmaq, bu bizim gənclərə məxsus olan bir keyfiyyətdir. Biz də çalışırıq ki, asan könülləri ilə bağlı olan hər hansı bir yenilik varsa, həyata keçən uğurlu bir layihə varsa, onu işıqlandıraq, həm səhər proqramında tamaşaçılarımız üçün, həm də bir örnək daha qoşulmaq istəyən gənclər varsa, davam etdirmək istəyən gənclər varsa, bu aksiyalara, layihələrə qoşulsunlar. Bir sıralarda nəyin şahidi olur? Hətta gənclər özləri kifayət qədər məlumatlı olurlar nailə. Təşəbbüs göstərirlər ki, bu layihələr gerçəkləşsin və anons artıq təqdim olunan kimi böyük sayda gənclər artıq müraciət edənlər sırasındadır. Daha böyük nailiyyətlər diləyirlər. Təşəkkür edirik. Təşəkkür edirik sizə. Yeni uğurlar arzu edirik.